Qədim zamanlarda bir Qocalar Osman ayrılıb dünyanın qeyri-qalından. Xalqın tarixini öyrənim deyə çəkilir bir müddət xəlvət köşəyə. Tökürcabağına 1000 ildən bəri yazılmış məmurla kitabələri. Daşlar üstündəki izlər, naxışlar, Qədim əsləhələr, kötanlar, xışlar, ona min əfsanə pıçıldasa da, keçilən yollardan min sirr açsa da, bir gizli nöqtədə dolaşır Loğman. Bu sirrə tarixin özü də heyran. Suallar cavabsız, alim inatkar. Bir anlıq geriyə o çəkilmir. Nə qədim kitablar, nə daş yazılar bu gizli nöqtəni açıba bilmir. Nəhayət əlinə keçən bir varaq bu gizli xəznəyə bir açar olur. Alimin qəlbinə çəkilir min dağ. Xalqın keçmişindən xəbərdar olur. O gizli nöqtədə bir yadəllik şah böyük tarixini danmış bu xalqın demiş yer üzünde bir menamallah arzusu qəlbində yanmış bu xalqın o xalqı talamış doymamış yenə sinəs üstündə bostan da əkmiş xalqın adətinə, ənənəsinə, dilinə, ruhuna qılıç da çəkmiş. Həmin bu nöqtədə itibdir tamam bu xalqın tarixi, böyük varlığı Elə buna görə qoca loğmanın bir fayda vermə yeri natkarlığı. Öskə bir varaqda oxuyur loğman. Böyük bir tarixçi elə o zaman bu müstəbit şahın qəssindən bəri xalqın keçirdiyi müsibətləri yazmış birər-birər ürək qanıyla yaşatmış tarixi öz vicdanıyla yazdığı əsəri bu böyük insan quşqunmaz dağında gizlədir. Ancaq 400 il keçsə də həmin vaxtdan sirrini kimsəyə verməmiş o tağ. Lughman bu xəbərdən gəlir Cürətə. Əl çəkir o qədim kitabələrdən. Dözüb hər cəfayə, hər əziyyətə quşqunmaz dağına yollanır həmən Dağın zirvəsində beş qış, beş bahar, çalır külüngünü daşlara oğman, nə dəli tufanlar, nə gül yağışlar onu döndərmir özün adından. Bu gözə vaxtında o Fərhad də ki dağa külüng vurur, qayalar çapır, yorulmaq bilmir, ürəyindəki böyük məhəbbətdən təskinlik tapır. Məhəbbət Məhəbbət ucaldır bizi. Gülvətə gətirir ürəyimizi. Məhəbbət isidir ürəyi, canı, tilsimdə, əsrarda başəyər ona. Məhəbbət bir də ki, niyyət insanı aparar inamla mənzil başına. Şaхтаda, tufanda kəsmir yolunu. Axtardığı küpü tapmasa da o, çəkdigi cəpayə peşman olmur. Külüngü yorulur. O heç yorulmur. İşimi qoymaram deyir yarıda. Yaxındakı kəndin adamları da nihayet elə zannedirlər bu qoca əlbət belə ki inamla dağdaşı yarır, yəqin ki təkindən qızıl axtarır. <laughs> Loğman da onların suallarına elə cavab verir. Burda qızıl var cavaptan xoşlanıb köməkçinə axşırkənddəki bütün cavanlar o qızılı axtarır düz demişdi o gezdiği küpdə idi loğmanın varı ancaq bu qızılın nə olduğunu anlaya bilmədi kənd adamları 10 il dağ çaptılar nihayet bir gün küpə dəyib durdu Uçuklğun gün küpü ehtiyatla çıxartdı loğman. Mən fikir karvanı öttü başından. Süzüldü alnından tərtomla damla, onun dörd tərəfi doldu adamla. Sonra sonra açdı küpü yavaş-yavaş. Nə görsə yaxşıdır. Qızıl daşqaş. Demək, demək külük vurmuş o hədər yerə, ömründən 10 ili vermiş yillərə. Loğmanı güldürmür bu dövlət, bu var, ürəyi, vicdanı zəngin olanlar daşqaşa nə iniyir, zərin iniyir. Loğmanın arzusu daşlara dəyir. Deyir, qızıl daşqaş güldürməz məni. Mənə qızıl kimi sözlər gərəkdir, düşünür. Millətim öz tarixini demək bilməyəcək. Bilməyəcəkdir. Qışqırır. Səsinə qayalar dönər. Meşə oğuldu yyr, dərə səslənir. Qaçır, dəli kimi oyan bu yana. Adamlar heyranla baxır loğuna. Bir daha gözün o küpə tikir. Yazıq öz başına qəhqəhə çəkir. Dırmanır qayaya o birdən birə. Rəxr özünü qayadan yerə Hörmət-ehtiramla həmin otaqda cəmaət dəfnətəri gözəl oxmanı Ağlayır bu ala daşda, torpaqda. Dolaşır bu xəbər bütün dünyanı. Kübdəki qızılı bölüşmək üçün deyirlər yığılır cemaat bir gün kəndin aqsaqqalı möhtəram ağa küpü boşaltmaq üçün keçir qabağa yığılır ətrafa cemaat bütün hamının gözündə bir heyrat təlaş ağzını aşağı çevirir küpün beş on qısıl düşür beş on da daş qar amma heyratdadır Aqsaqal bir də baxır. Yenə baxır küpün dibinə, inanmur gözünə. Çatır qaşını. Sağlaya bilmir o göz yaşına. Sakkalı uzun süzülür dəndən. Əlini uzatıp küpün dibindən bir kitab çıxarır. Qalın bir kitab. Yeləsər. Qatba-qat çevirilir kitab. Çevrilir tarixi uzaq illərin. Köksünü törbə dərin-dərin hüncr bağlayır, susub inləyər. Buna vaxtarırmış Əmərum um, deyər.